seçim turlarında demək çoxlu sayda vətəndaşlar iştirak edirdi. Mən özüm də o turda iştirak elədim və mənə xoş o gəldi ki, əyalətlərdən, kəndlərdən gələn vətəndaşlar var idi. Kənd yerlərindən gəlmişlər. Əslində, yəni, mən belə düşünürdüm ki, o ana qədər ki, bu şəhərdə olan insanlar, şəhər adamları, onlar meyillidirlər, məsələn, bu sektora daha çox maraq göstərirlər, amma mən məhdəl qaldım. İnanın, Azərbaycanın demək olar ki, bütün bölgələrindən, kəndlərindən orada modellər iştirak edirdi. İndi hansı şəkildə idi, necə idi, yaraşırdılar, yaraşmırdılar, o başqa bir mövzudur. Və biz neçə insanların içindən bir qrupunu siz görürsünüz, biz bunları seçdik. İkinci tura keçənlər... Adi insanlardılar, hamısı adi. Biri memardı, biri musiqiçidir, biri nə bilim, kənd təsərrüfatı sahəsində işləyir, agronomdur, çox maraqlıdır. Başqa-başqa sahənin adamları və bunları biz bir araya topladıq və bunların içindən bu... Mən uzun saçlı xanımı çox bəyəndim. Hansı bu xanımı? Bu xanımı, bəli. Mən də bəyənmişdim onu, ona mən səs vermişdim. Çox gözəldi, təbii gözəldi, maşallah. Sonra kimə səs verməmişdim mən? Deyəsən, sənə səs verməmişdim. Hə, Elgis. Sən necə seçildin, mən sənə səs verməmişdim. Aa, siz bəyəndiniz. Bak, görürsünüz ki, indi mənə də şirin gəldi. Seçim turunda Zülfiyyə. Zülfiyyə xanım, siz də deyin də, hansı xanım? Bak, bunların hamısı mən də səs vermişəm. Təbii gözəliyinə görə təbii. Bəli, bəli. Hansı? Bu xanım. Ay, Allah, gəl gəlir. Çox gözəldi, çox. Gözəldi. Özdə ki... Heç bir estetiki yoxdur ya. Yaş neçədir, yaş? Necə var ya, bu qız da qəşəndir. 19 yaşı var xanımın. Gözəldir. Tövbə gözəldir. 19 yaşın var sənin? Bəli, bəli. Haradansan? Mən qərbə Azərbaycanlıyım. Çox gözəl. Ən gözəl model ikimiz. Sən, dostum? Mən Bakıdanam, Bakının özündənəm. Nə sənə sahibisən? Tələbəyəm, universitet oxuyuram. Universitet tələbəsindən. Siz? Mən Gəncədən. Gəncəlisiniz, çox gözəl. Model siması var qızda, görsəm? Sən rəsul, sən heç... Bakıda, Noxanı da. Hə, Noxanlı balası. Oğlan da çox bəyəndim. Rəsul, üzrlü hesab elə. Bağışda məni, qardaş. Maşallah, yaraşıqlıdır. Dedim, bax, orada bayaq bir balaca mən toxundum bu məsələyə, o qədər qorxuram. Ortada nə qalıb, mənim başım çıxdım. Bax, mən ilkinə deyim. Bu yarışmalardan sonra aləm dəyər bir-birinə. Müsibət olur, müsibət. Arxada edim, görə bilmirdim. Deyirlər ki, kimsə, məsələn, pul verdi. Birinci yeri tutmaq üçün pul xərclədi, pulla gəldi. Mən bu ciddiyi bəyəndim. Bax, and olsun Allah, mən Elxanla danışmışam da, dedim, bax, belə şeyləri olmasın ha. Yəni ki, mən çox qorxuram belə şeylərdən. Sabahlarım bu şəkildə çıxışlar falan olmasın. Ona görə də mən belə hesab edirəm ki, bu il həqiqətən də layiq olan birinci və ikinci yerlərin sahibi olacaq. Elxan qaldı arxada. Gəl də sən də. Əsas və bunlar modellərdir. Və bu təşkilatçılıq işləri, bu çox çətin məsələdir, mən sizə deyim. Mən gördüm onların işini. Yəni, bir minə yaxın insanın içindən seçim eləmək, bunları hazırlamaq, bunlarla məşğul olmaq. Yenə deyirəm, axı, bunlar adi insanlardırlar, bunlar nə bilirlər podiumda olan şeydir. Bir podiumda yürüsünlər də, məncə, bir baxaq dönə olar ki. Və bütün bunları indi yavaş-yavaş da, yavaş-yavaş şansı yaxşı olacaq. Mən belə hesab edirəm ki, ən uğurlu olanlar birinci və ikinci yerin sahibləri olacaqlar. Sən xətirə deməsin, indi bir üzərini bəyəndim mən. Nəsə, o gün elə bir əhval uyuyan yox idi, nə etsin? Bu oyun, maşallah, nə yaxşı. Əslində, çox yaxşı məqama toxunursunuz. Müasir model biznesi və sənəti xoşlayır ki, duyğuları da nümayiş etdirmək. Bəli. Yəni siz, bax, o xanımın əslində çox böyük perspektivi var da. Boyuna görə. Boyuna görə, ümumiyyətlə, qamətinə görə klasik model tipinə oxşayır. Amma münsiflə heyətinin və tamaşaçılarının ürəyini ələ almalı. Məsələn, sözsüz ki, bizim favoritimiz Rəsuldur, söz yox. Mənim favoritim deyil. Mənim favoritim. Mən bir tərəfəm, nə olsun ki, bizim işçimizdir. Durumu orada tərəf keçdik eləyim. Amma Rəsul da maşallah. Və model biznes. Mahir. Tanışdıqa sevdim. Nəfərsən. Nahidi də istədi, Nahid istəmədi. Özün görmədi. Əslində, onu da boyu imkan verir ondan sonra. Dedi, yox. Aktyorluğa meyillidir, inç sənəti oxumsan da sən. Və salam da, burnunu da filan düzəltdirdi, hər şey, amma nə söhb? Dedi, mən istəmirəm. Nə elədim, dedi, istəmirəm.
Ama maralıdır, niye nadir istemiyor? Mənim için maralıdır, niye istememsin? Vaxtı yoxdur. Bütün günü verilişdə. O başka mesele. Rəsul... Vaxtım yoxdur da neyim? Sən cavan uşaqsan, hey sən. Hələ uşağam da ona görə. Sutka 24 saat deyil, 48 saatdır qaqam. 48 saat deyil səndə sutka. Bizim üçün 24-20 saatdır, amma sənin üçün 48 saatdır. İstədim elə arağa salam özümü də ora şey edin. Aydın, özün görmədi də, nə məcbur edirsən? Səni dinləmə, onu deyirəm. Xahiş edirəm, oturun zəhmət olmasın. Adam özün görmədi orada. Onda səni qabağa verir. Amma ən gözəli biz ya. Bəli, ən gözəli biz. Gerçek istemedi. Bak böyle bir vəziyyət. İnşallah birinciliyə, ikinciliyə, üçüncüyə layık olan insanları biz seçərik, yaxşı olar. Hamı da razı qalar. Həqiqətən hamı çox şad olur. Maşallah. Sizin neçə yaşınız var? 30 yaşım var. Ha, nə yaman gecə qalmışsınız? Yani ki, gecə qalmış ha? Yani da belə modelin yaşı olur. Bu qədər neçə il? Ha. Doğrudan. Modelin yaşı var. Artık onlar 30 yaşından sonra koca sayılırlar. Ama sahne için. Elbette. 172'den yukarı. 180. Yok bu hanımı değil. Hanımlar için neçə deyil? 172. 75. Hanımlar için Azerbaycan'da minimal 1.65'dir hanım. 1.65'dir hanım. Biz Azerbaycan'da yaşayırız. Bak böyle. Fransa'da olsaydım razıydım. Ortadaki oğlan var. Fransa'da yaşasaydım razıydım. Orhan. Bunlar ikizdir deyəsən, ha? Kardeşin de var idi sənin, səhv eləmirəm sən. Yok, ikiz deyil ama kardeşim var. Ama kardeşin de var. Bak, onu götürmədi. Onun şansı daha büyüdü. Bunu kardeşin götürmədi, ha? Yok. Məncə keçmədi, ha? Yadımda ki, kardeşi de orada. Onun şansı daha büyüdü. Nəsələ, hansı, siz harada qalırsınız? Hansı rayonda? Mən Bakıda doğmuşam. Bakıda doğmuşsan. Harada oxuyursan? Koleji qutarmışam, kompüter operatoru. Ha, kompüter. Ama görürsünüz ki, maraqlı model diyor. Çok yaraşıqlı. Kardeşin de öyle. Nesil keçmedi kardeşim. Nesil böyle. İnşallah dikkatiniz bizde olsun. Möhteşem yarışmanın gününü biz elan eləyəcəyik. Çok güzel, büyük təqdimat falan. Her şey yüksek seviyede olacak. Müslüman heyeti de Fəxri Xələfova. Sonra kimdir? Kimler? Müslüman heyeti. Gel burada dağın. Gəlin, tamam, gəlin. Müsliflər heyəti üçün belə deyim, hələ açıqlamıram. Belə deyim. Hə, açıqlamırsınız. Çünki bizim hal-hazırda bu görünən, tamaşaçılara da məlumat olaraq demək istəyirəm ki, bu görünən 20 xanım və 20 bəy, toplam 40 nəfərin cüzi bir hissəsidir ki, biz efir üçün gəlmişik. Bizim 2 gün sonra böyük bir açılışımız var, biz ona hazırlaşırıq. İnşallah. Elektrada. Yəni, açılışdan dolayı biraz... İşlərimiz var, çəkimlərimiz var və s. bu mövzuda. Amma inşallah final mərhələmiz iyul ayında olsun, bitsin. Biz yenə də qalıblarımızı götürüb gələcək. Deyirəm ki, bir dəli şeytan deyir, özüm də çıxmayıb podiumu. Gələnim, keçim. Gələnim inşallah. Bəncə bax. Gözümüzü qurdu da öldürdü. Nəsə, belə. Uğurlar arzulayıram. Təşəkkür edirəm. Çox xoş oldu. İnşallah diqqətimizdə saxlayacaq biz bu yarışmanı. Nəsə, dava, müsibət, mərəkə ilərdədir. Layıqlı qalib olar. Nə, layıqlı qaliblər olar inşallah. Və o qalibləri də biz dəvət edərik. Əlavə, yarışma haqqında sizə məlumatlar veriləcək. Hörmətli tamaşaçılar, Elqiz də izlə verişim.